Deməli deyim ki, məhkəmə prosesində keçən dəfə, yəni vəsadətim var idi ki, şahidlərin dinlənməsi ilə bağlı vəsadət qismən təmin olundu. Şahidlərdən ikisi dəvət olundu. Nisib olunur. Nisib olunur. Şəxsiyyət vəsiqəsi olmadığına görə olmadı. Günlərə Rəhimova şahid kimi dindirildi. Və o da təsdiq etdi ki, mən Ata Abdullayevi vurmamışam. Eləcə də Ata Abdullayevin orada təkrarlı ifadələr işlətməyini təsdiq etdi. Bundan sonra tərəflərin şahidə sualları oldu. Və ikinci bir məsələ oldu ki, yəni şahid ifadələrindən sonra mən sərbəst ifadə verdim. Və sərbəst ifadəmdə göstərdim ki, həmin gün baş verənləri bütün detallarıyla, yəni mən orada günahlar fəaliyyətində məşğul olmuşam. Saat 12-dən saat 3-ə kimi digər çəkilişlər etmişəm. 3-dən sonra isə saat 3-dən 10-da AXCP və Milli Şuranın ziyarətini çəkmişəm və o zamanda Ata Abdullayevlə baş vermiş insidentə münasibət bildirdim. Bildirdim ki, Ata Abdullayev çəkilişə mane olurdu və çəkiliş zamanı o AXCP sədri Əli Kərimliyə sual yox. Birbaşa təhqiramız ifadələr işlədirdi. Heykəl təpənə uçsun, sonra qala hadisəsini sən törətmişəm və buna mən itiraz olaraq ona yaxınlaşıb vurmamışam, sadəcə xəbərdar etmişəm. Və bundan sonra, yəni həmin çıxışımdan sonra bir vəsadətim də olmuşdu ki, hazırlıq iclasında və o hazırlıq iclasında da vəsadətlə müraciət etmişdim ki, video görüntü var idi, müstəqil saytlarının birinin hazırladığı reportaj var idi. Orada hadisə detalları ilə göstərilmişdi və orada hər hansı bir mənim Ata Abdullayevi təhqir etməyim və yaxud da vurmağım öz əksini tapmadı. Yəni o vəsadətdə təmin olunmadı. Yəni əvvəl prokuror etiraz etdi, sonra da təmin olunmadı. Bundan sonra məhkəmə istintaqının yekunlaşması haqqında hakim tərəflərə münasibət bildirdi və tərəflər də razılaşdı. Yəni şəxsən mən də razılaşdım ki, onsuz da heç bir vəsadət təmin olunmursa məhkəmə istintaqı yekunlaşmalıdır. Və bundan sonra prokuror çıxış etdi və prokuror yəni istintaq orqanının gəldiyi qənaəti düzgün nəticələndirdi və tövsifin düzgün olduğunu qeyd etdi və mənim barəmdə bir il azadlığın məhdudlaşdırılması barədə, yəni qərar çıxarılması məhkəmədən xahiş etdi. Zərər çəkmiş şəxs kimi Ata Abdullayev buna etiraz etdi və o bildirdi ki, bu çox yüngül cəzadır, mənə ən azından 2 il həbs cəzası verilməlidir. Hətta o başa düşünür ki, o maddənin sanksiyasında o qədər cəza yoxdur. Və vəkili də müdafiə etdi. Eləcə də mən buna etirazımı bildirdim və vəkilim də, yəni buna etirazımı bildirdim. Amma növbəti çıxış üçümüz vaxt istəyirdi. Həm müdafiə tərəfinin çıxışı, yəni vəkilin çıxışı və mənim çıxışım növbəti prosesə qaldı. Növbəti proses ayın 25-i saat 10-a təyin edildi. Çox sağ ol. Thank you.